Salam əziz dostlar, dəyərli oxucularım və dinləyicilərim, həmçinin qadrov.com saytının daimi ziyarətçiləri, YouTube abunəçilərim və sosial şəbəkə istifadəçilərim. Xoş gördük sizləri. Dropme Files fayl mübadiləsi servizinə həsr olunmuş növbəti 4-cü video dərslikdə sizləri salamlayıram və bugünkü video dərsimizin mövzusu linkin müddətinin tənzimlənməsi olacaq. Qeyd etmək istəyirəm ki, biz sayca 3-cü video dərslikdə linkin elektron poçt vasitəsilə göndərilməsi prosesi ilə tanış olduq və bu zaman heç bir müddəti tənzimləmədik. Yəni, adi qaydada Dropme Files servizi yüklənmiş fayllar üçün formalaşdırılmış linki qarşı tərəfə göndərərkən standart olaraq 7 gün müddət təklif edir ki, 7 gün ərzində bu link aktiv olur və həmin linkdən qarşı tərəf istifadə edə bilir. Necə edək ki, bu linkin müddətini ya çoxaldaq və yaxud da əksinə azaldaq? Bax, bugünkü dərsimiz həmin müddətin tənzimlənməsi ilə bağlı olacaq. İlk növbədə onu qeyd edim ki, mən əvvəlcədən formalaşdırılmış fayllarımı servizə əlavə etdim və nəticədə mənim artıq servizdə 4 faylım var və ümumilikdə həcmi 114 kilobaytdır. Yəni, burada cədvəl şəkilində bu informasiya təqdim olunub və aşağıda zagrujana sözünü görürsünüz. Bu deməkdir ki, 4 fayl tam olaraq servizə yerləşdirilib. Və 4 fayl üçün formalaşdırılmış belə bir link istifadəçinin ixtiyarına verilir. Yəni, servizdən istifadə edilən şəxsin ixtiyarına. Adi qaydada biz bəzən bu aşağıdakı informasiyaya fikir vermirik və elektron poçt ünvanımızı həmçinin kim tərəfindən göndərildiyini qeyd edib enter düyməsini sıxdıqda məlumatın hansı müddət servizdə saxlanılmasının fərqinə varmırıq. Adi qaydada gördüyümüz kimi 7 gün müddət verilib, yəni bir həftə ərzində qarşı tərəfdəki istifadəçi bu linkdən yararlana bilər. Əgər biz bu linkin müddətini bir qədər çoxaltmaq istəyiriksə, onda 14 gün deyilən, yəni rusca yazılmış çitirnatçı dini deyilən sahə işarələnir və elektron poçtun ünvanı burada qeyd olunur. Məndə artıq hazır variantda var və enter düyməsi sıxılır. Beləliklə, biz mövcud 4 faylımızı üçün formalaşdırılmış linki konkret elektron poçt ünvanına göndərdik. Gəlin, məlumatın Dropme Files tərəfindən göndərilib-göndərilməməsinə əmin olaq və gördüyümüz kimi artıq Dropme Files tərəfindən bir məktub gəlib və bu məktubun daxilindəki məlumata baxalım. Və beləliklə, əvvəlki 3-cü video dərsliyində olduğu kimi məlumat haqqında burada, yəni göndərdiyimiz link haqqında burada ətraflı məlumat verilib, 4 fayldır, 114 kilobaytdır və servizdə saxlanılma müddəti, həmçinin də bu linkin aktiv olma müddəti 22 dekabr 2015-ci il göstərilir. Gəlin, linkin işləyib-işləməməsinə əmin olalım. Bunun üzərində sağ düyməni sıxaq və Открыть ссылку в новом вкладке deyilən sətri seçək. Yəni, yeni səhifədə linkin aktivləşdirilməsi və baxılması. Gördüyümüz kimi artıq link haqqında bizə ətraflı burada məlumat veriləcək və bu gündə daxil olmaqla 14 gün müddət ərzində bu link aktiv olacaq qarşı tərəf üçün və əgər fayllarımız içərisində şəkillər mövcuddursa, onda bunun haqqında burada miniatür bir pəncərədə şəkillər haqqında məlumat təsvir olunacaq. Və yenə də Skaçat Viso düyməsini sıxmaqla biz 4 faylımızı sıxılmış vəziyyətdə Dropme Files servisi tərəfindən bizim səyyahımıza yüklənəcək. Beləliklə, biz müddəti bu şəkildə tənzimləməyi bacardıq, yəni artırmağı bacardıq. Adi qaydada 7 gün servis tərəfindən təklif olunurdusa, indi bu müddəti 14 gün etdik. Gəlin, müddətin tənzimlənməsinin bir başqa variantına da baxaq. Mən ümumiyyətlə əməliyyatımı ləğv edəcəm. Bunun üçün X düyməsini sıxıram. Beləliklə, servisdən bu məlumatlar ləğv olunur, amma linkdə qalır. Dropme Files düyməsini sıxıram və bir neçə faylımı servizə əlavə edəcəm. Bunlar da təbii ki, şəkil faylı olacaq. Yüngül olsun deyənə mən bu prosesi göstərirəm. 108 kilobaytlıq məlumatdır və beləliklə zagrujana sözünü görürsünüzsə, bu artıq serviz tərəfinə, servizə yükləndi bu məlumat. Qeyd etmək istəyirəm ki, üst fayl üçün mövcud olan link budur. Linkin surətini çıxartmaqla onu digər formada da istifadəçilərə göndərmək olar. Lakin bugünkü dərsimiz məlumatın tənzimlənməsi ilə, müddətin tənzimlənməsi ilə bağlı olduğu üçün biz müddəti tənzimlənmə qaydasını öyrənəcəyik. Gəlin qeyd edək ki, burada 7 gün, 14 günlə yanaşı adına Skaçvoni deyilən sətirdə mövcuddur ki, gəlin bu sətirlə bağlı məlumatı incələyək. Adına Skaçvoni bu deməkdir ki, əgər istifadəçi bu linkdən bir dəfə istifadə edərsə və bir dəfə bu məlumatı yükləyərsə, onda bu link ləğv olunacaq.
Gəlin bunu təkrarlayalım. Mən elektron poçt ünvanımı qeyd edirəm və enter düyməsini sıxıram. Yenidən elektron poçt ünvanıma qoşulacağam və görək Dropme Files tərəfindən məktub gəlib yoxsa yox. Bəli, məktub gəlib, artıq həmin məktubun daxilinə biz keçirik və gördüyümüz kimi burada belə bir məlumat bizi salamlayır. Bu linkin aktiv olması 11 dekabr 2015-ci ilə qədərdir. Lakin əgər link qarşı tərəfdən yüklənilərsə, onda bu tənzimləmə necə aparılacaq, bunu həyata keçirəcək. Gəlin bir ətraflı baxalım, qoy link açılsın. Bizdə 2 gün göstərilir, təbii ki, 2 gün göstərilir və Skaçatifisio düyməsini sıxaq və sonraki mərhələdə faylın necə tənzimlənmədiyinə baxalım. Mən əməliyyatı ləğv edirəm, yəni bu mövcud link üçün nəzərdə tutulmuş səhifəni ləğv edirəm və yenidən Dropme Files-a qayıdıram. Yəni, biz tənzimləmişdik ki, faylın köçürülməsi üçün link necə həyata keçirilsin, tarixini. Bunun üçün sağ düyməni vurub və atqı sılq və novum vqlatki verirəm ki, yüklənmə yeni səhifədə həyata keçirilsin. Gəlin məlumata baxalım. Gördüyümüz kimi, servizdə faylın göndərilməsi üçün müddəti yalnız adına skaçvını, yəni bir yükləmə qaydası seçdiyimiz üçün, İkinci dəfə həmin faylın servis tərəfindən qarşı istifadəçiyə köçürülməsi alınmayacaq. Yəni bir sözlə, əgər biz Dropme Files servisində tənzimləmişik ki, faylın köçürülməsi üçün link yalnız bir dəfə həyata keçirilsin, onda əgər o faylı ikinci dəfə köçürmək istəsək, belə bir sətirlə özləşəcəyik, fayl bli udalini, yəni fayl qarşı tərəfindən silinib. Odur ki, bu cür tənzimləmənin aparılması yalnız istifadəçinin öz zövqünə uyğun həyata keçirilə bilər. Düşünürəm ki, bu cür seçim imkanlarının verilməsi hər bir istifadəçi üçün faydalıdır. Beləliklə, mən bu mövzuya bir yekun vururam. Biz Dropme Files servisinə yüklənmiş hər hansı bir məlumat üçün nəzərdə tutulmuş linkin göndərilmə müddətini tənzimlədik. Bu müddət içərisində standart olaraq 7 gün, 14 gün və bir yükləmə qaydalarını tənzimləməyi öyrəndik. Beləliklə, Dropme Files mövzusuna, saytına aid olan biz mövzunu, bugünkü dərsimizin mövzusunu tamamladıq. Əgər bu video dərsliyim sizin hər hansı bir işinizdə faydalı oldusa və bu video dərsliyi vasitəsilə siz hər hansı bir probleminizi həll etdinizsə, buna sevinəcəm. Odur ki, kanalımıza abunə olun, video dərsliklərimizi sosial şəbəkələrin birində paylaşın, video dərsliklərimizə səs verməyi, like etməyi unutmayın. Sağ olun.